sadece bu nikahı kəsən insanlar var. Bunlar hər adam, hər yerdən duran olmasın da. Məsələ odur ki, bu kəbin kağızları ilə həm mollalar buna ortaq olur. Burada bir söhbət bir qadının aldanmağından gedirsə, həmin o kəbin kağızını kəsən mollalar həmin o yalana ortaq olur. Həmin o qadının aldanmağına ortaq olur. Çünki orada söhbət faktiki ondan gedir ki, o kişi tərəfi qadını aldadır. Qadını aldatmaq çox asandır. O boşanma da çıxış yolu deyil. Qız uşaqları ilə, oğlan uşaqları ilə açıq söhbətə gəlinmir. Nə valideynlər, nə məktəblər. Həmin o cinsi münasibətlərə, cinsi tərbiyəyə gələndə səhifəni çevirirlər müəllimlər ki, bunu da evdə oxuyarsınız. Valideyn ünsiyyətə girə bilmir uşaqlarla. Dayı bu anlayışı olduğu müddətcə bütün bizim qız uşaqlarımızın taleyi belə olacaq. Bir ailə başa düşmür ki, bu kişi böyüdür. Bir ailə başa düşmür ki, bu gələcəyin anasını, qadınını böyüdür. Ayıb anlayışı ləğv olunmayana qədər, hər şey müzakirəyə açıq olmayana qədər bu problemlər olacaq. Valideynlər də çəkinir. İndi bu nadir proqramlardandır ki, hər şey müzakirə eləyə bilirik. Sizin təhsiliniz var? 8-ci. Biraz möhkəm danışın da. Kişi ona görə qaçıb sizdən. Danışdığınızı eşitməyib yəqin. Biz də belə, möhkəm danışana dedik, möhkəm danışsan, yavaş danışa dedik, yavaş danışırsan. 8-ci sinifə qədər oxumuşam. 8-ci sinifə qədər oxumusunuz. O vaxtı oxumuşam. Siz, Sevin xanım. Sevin xanım, siz? Var, oxumuşam. Oxumusunuz. Siz? Oxumuşam. Neçənci sinifə qədər? 8-ə qədər. 8-ə qədər, 8-ə qədər siz? Aha. Yaxın tutun mikrofonu. Ad familiyasını da verib. Prostu gəldi, dedi, ödəyəcəyim, qaçıb gizlənim. Ödəyəcəm, ödəmir. Yaxşı. Sizi dinləyək. Aydındır. Siz məhkəməyə vermişsiniz, qətnaməniz də əlinizdədir. Eyni situasiyadır. Qadınla eyni. Apellyasiya məhkəməsi. Qədər verilibdir. Onlar sizin haqqınızı tanıyıblar. Nə qədər kəsiblər, aliment? Birinci 60 manat kəsdilər. Sonra apellyasiya məhkəməsinə dedi ki, verin. Özü məhkəmə dedi, Xəzər rayonunda. Apardım, verdim ora, 93 manat kəsib. Almamışsınız bir qəpikdə? Almışam, elə bir ildir almıram. 1400-də əvvəlki borcdan qalıb. Özündə tapa bilmirsiniz. Siz də ala bilmirsiniz. Amma məsələ ondadır ki, siz ayrılmamışsınız. Dünən siz danışdınız. Aliment tələb eləmişəm hökumətdən. Ayrılmıyor. Bu həmin gecə çağırsam, bütün sənətdə məndədir. Məhkəməm də olubdur. Siz o dünən danışdınız, demək siz deyirsiniz ki, mən şəhərdə böyüyən adam idim. Belə də kənd işləri mənə yad idi. Getdim, orada məni inək sağdırdılar. Bəli, sağırdım da, eləyirdim də. Borcum idi ki, eləyəm. Evin gəlini də eləyirdim. Bə sizi belə başqa nə oldu? Nə niyansı oldu ki, sizi narahat? Başqa heç elə gecməlim. 13 ildə ailə qurmuşdum bir evin içində. 13 ildə ana məni saxlayıb. Əynimi, başımı, xeyrimi, şərimi, hər şeyimi. Heç nə. Bir də ona davam oydu ki, evə içimizə Allah rızasını bir həftə bazalı gət evə qoycun. Tifillərin ölülüyü xarcından. Bunlar hamısını siz danışdınız dünən. Sadəcə siz niyə dəvət eləmişik? Bəli. Siz o ittiham irəli sürdüyünüz şəxslərin hamısının nömrəsini səhv vermişsiniz bizə. Səhvdir, Elgiz müəllim. Verdiyim adam qaynatam. Bu qədər ki, adam siz nömrə verirsiniz. Bilirsiniz, biz tapa, bizə nə lazım, əlaqə nömrəsi. Çatmıq, Elgiz müəllim. Anam da zəmi, həmin bu nömrələr, bacım da zəmi, icraçılar da qozuska verirlər, tapa bilmirlər. Necə baldızınız var sizin? İki baldızım var, dörd qaynatam. İkisinin də nömrəsi nəzər çatmıq, qaynatınız nəzər çatmıq. Çatmıq, hamısı söndürür filan. Valla, Allah haqqı. Bunun hamısı? Elə yox. Siz bunlar belə telefonu? Heç eləməmiş. Ola üçü baldızda vabşı telefonu ixtiyar yoxdur götürmək. Kənd evidir deyə, yoldaşlar deyir ki, telefon işlətmək nədir? Bu alimiyyət camiyyatın başına nə oynadır? Mən məhdə qalmışam. 10 nələ nömrə verib xanım bizə. Bunların heç biri cavabı. Bu nömrə zəng çatmıq ya da ki, bu nömrə təyin olunur. Yaxşı, İlgiz mənim, bunlar zəng çatmıq. Mənim ən əsas davranışmək. Haşiyə çıx, çox üzr istəyirəm. Deməli, mən bir təklif verəcəm. Əgər bu təklif keçsə, boşanmaların sayı azalacaq. Buyurun. Aliment ləğv edilsin. Ləğv edilsin aliment. Valla, boşanmaların əksəriyyəti aliment havasına gedir. Keçən 93-cə bu il 136 manat 60 köpük. Misal üçün, artır. Bu il 136 manat, gələn olacaq 150 manat. Deyir, nə inirəm onda oturub ailəçilik eləyincə, boşanaram. 2 uşaqda 300 manat, 300 manat alimentimi alıb dolanaram. Mən isə, bax, bunu dırnaq arası deyirəm. Mən onu, bir dəqiqə xanım, bir dəqiqə xanım. Mən bunu dırnaq arası deyirəm. Yəni, boşanmaların əksəriyyəti aliment havasına gedir. Aliment olmasa, boşanmaların sayı yarıba yarazılır. Heç kim istəməz ki, ailəsi dağılsın. Heç kim istəməz. Heç kim istəməz, uşaqlar yerləsiz qalsın. Danışmayın. Boşanmaların tədəb eləyirlər. Deyilsə, bilir ki, boşanmaların aliment tədəb eləmək. Aliment havası üçün boşanmaq lazım deyil. Mütləq deyil. Amma elə başa düşürlər.
Bilmirəm valla. İndi bunu bu ama istənilən halda yaxşı kişi evdən qaçmır. Bax mən qınıyıram. Ən əsası budur. Yaxşı kişi heç vaxt evdən qaçmaz. Bildin? Sən yaxşı bax, qaçmır ki. Nə arvad qaçmır kişi qaçır. Qoy arvad qaçsın. Hə, hələ düşünürsüz Fatma. Bəli. Xeyr. Heç vaxt kişi, xeyr. Əgər kişiyə xeyr. Yaxşı qulluq sən yemək, içmək, içmək. Ay xanım, bir dəqiqə deyən. Sən də ərin 5 dənə arvad almışdı, 6-cını sən alıb. Arvadına qalmıyor, 5 arvadına qalmıyor. Almayıb, ha. Onda deməli birinci arvadı sən idin. Ama kişiyə yaxşı baxıydın, baxmışam. Kişi qaçmıyor. Siz nə bilirsiniz, mən baxmamışam, hardan bilirsiniz? Necə hardan bilirəm? Bax, sən qoymursan ki, cəmat kimsə söz desin. Hələ dur, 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 dur. İşlə, ailəni dolandır. Neçə uşaqdır sizdə? 2 dənə qız balamdır, biri böyük yanımda balacanı qonşu evə gəlmişəm, elə gezməlidir. Harada qalırsınız siz? Bir yerdə qalırsınız, bir yerdə qalırsınız. Kirədə niyə qalırsınız? Sizin o boyda qəşəng eviniz var. Nə? Hansı? Özünüz dediniz ki, Lənkəranda qəşəng eviniz. Mən Lənkəranda neyini qalmışam? Mən ailəyə gəlmişəm, ailə qurmuşam. Və ailənizdə də boşandınız da, qovladınız getdi. Təmiz adamla, təmiz vicdanlı, hər qadının ehtiyacı çatmır ki, 13 il 2 dənə bala bəsləsin. Heç qadının ona hünəri çatmır. Bildin. Siz bilənir, bilirsiniz, bilməyədə danışmırsınız da. Siz düzün danışırsınız da, qurbanım sizə ekspertlər. Mən 13 ildə Bakıda qalıram, təmiz adımla, Zəbub Xazirkamın növbəsi, Xazirkamın 8 ildə həyətdə qalıram. Təmiz adımla, təmiz, onun buna qapısında hamam yumuşam, bax bu əllərimlə. Bax, Elgiz, bu mən əllərimlə. Uşaq saxlamışam. İndi alimət tələb elədik günahkar. Yox, günahkar deyilsiniz, sizi kim? Uşaqın pulun istiqamda. Düzdür, deyil. Verir də, qurban isə əsbətdə qaçır. Mənim qaynatam, an 23 fevriyə mənim məhkəməm olubdur. Bir həftə oğlana vaxt verdilər. Bir həftə müddətində verdim, verdim. Verdim, 3 il sənə həbs cəzası düşür. 14 fevral qaynata mənə zəng vurur. Bacıma da, bu dəqiqə bacıma xahiş edirəm. Qoşun ekrana, şey, verilişlər, növmənə deyirəm bacıma. Günlər məlumə. Alışıbatı məlumə sizlə danışsın. Mən savadım yoxdur, bəlkə də deyirsiniz nə var, bu yalandan deyirəm sizə. Yox, eləyə nə deyirəm ki, buyurun, devam edin. 14 fevral mənim qaynata mənə zəng vurur. Bacıma da mənə də. Deyir, bana 1500 manat aparı məhkəməyi ödəyirəm. Məhkəmə sənə poçtdan göndərəcək zabrata. Elə şey olar. Onu bilmək istəyirəm. Mən ala bilmirəm. Qaynatanız deyir, göndərmişəm. Onda zəhmət çəksin, o çəki göndərsin. Versin, çəkilsə. Ev yoxdur, qaynatan vermir də. Nə nömrə verir? Araşdır, mən də qaynatasın harada. Mən bu dəqiqə ev çıxasını verə bilmirəm. Aydındır, bir dəqiqə. Bir dəqiqə, əntiqə. Əntiqə, sən əntiqə qız olasa, bir dəqiqə. Bunu biz araşdırırıq, problem deyil. Ev yoxdur, mən sizin qaynatasının evində maşın göndərirəm. Allah sizdən razı olsun. Yaxşı. Sizi, buyurun xanım demək, siz neçə il bundan qabaq? Siz kəbinsiz gediblər. Budurlar, zaksım da var, kəbinim də var. Nə olsun, nə xeyri var? İndi deyəndə da, bir dava ilə başlamayın da, bir bismillah eləyək görək. Salam əleyküm, əleyküm əssalam. Adınızı öyrənək. Məmmədova Şahama əsgər qızı. Hə, Şahama xanım, neçə il bundan qabaq ailə qurdu? Bir dəqiqə deyəndə. 2001-də ailə qurmuşam. 2002-də zaksa düşmüşük. Ailə quranda sonra nikahınız kəsildi. Neçə uşağınız var? 3 uşağım, bir qızım, 2 oğlum. Neçə yaşları var? İndi yaşları haradasa biri 92-nin təvəllüddür, biri 93, biri 94. O vaxt, demək 2006-dan indiyə, Elgiz müəllim, boşanmışıq, aliment ödəmir. Niyə boşandınız? Demirəm, mənlə bir yerdə ola-ola. Mənə xəyanət elədi. Sizə onu kim xəbər verdi ki? Getdim, tutdum da ikisini bir yerdə. Getdim, tutdum, onunla da verdim məhkəməyə, boşandım. Ne yoxdur? Sonra da deyirlər ki, belə-belə. Boşandınız, siz onu bağışlamadınız. Yox. Sonra gəldi, cəhd elədi ki, olub-olub, keçən-keçən. Yox, gəb cəhd eləmədi. Hələ dedi ki, yaxşı oldu, elə bu razılaşdı təlayınlə. Bəli, bəli. Evdən magazin işlədirdi, magazinimiz vardı. Kələmin içini oyub, deyirəm, eşidin. Kələmin içini oyub, əti qoyurdu içinə, aparırdı yaxşı yerə. Evə də gələndə, ailəsinin uşağına gələndə çörək yox, suyu yox, çay yox. Gecə saat 4-də, 5-ə qədər uşaq çörək gözləyirdi. Hansı qadın, hansı uşaq buna dözər? Acım, suzum uşağın mədəsi pozulmuşdu. Nə vaxta qədər Elgiz müəllim ata saxlasın, nə vaxta qədər dayı saxlasın, nə vaxta qədər qardaş saxlasın? İndi mən sizə bir söz deyim. Əvvəllər, yəni ki, belə xanıma gəldə şikayət edilər, ən çox deyirlər ki, narkotik alıdaşısıdır. Son dövrlər ümumiyyətlə, həyat yoldaşım, narkotik alıdaşısı deyən yoxdur. Ancaq başqa, hə, bu təbii ki, çox müsbət haldır. İndi, amma əksinə, bu narkotiki əvəzləyibdir, başqa-başqa bu ev yıxan xanımlar. İndi mən yenə də deyirəm, sizə görə deyirəm, deyirəm ki, bu ailəsi olan, 3 körpə uşağı olan kişini özünə cəlb eləmək, yəni bir qadın
bilə-bilə ki, bu insanın evində ac uşaq var. Bunun balaları acdır, susuzdur, ondan sonra kamular xərclər yox, qazı kəsiblər, suyu kəsiblər. Bunun qabağında o adamın, bu axmaq, bu geri zəkalının, mən onu geri zəkalı adlandıram. Yaxşı adam, Tahir müəllim, niyə belə biz qınamayaq ki? Niyə qınamırıq? Elə qınamaqdan yorulmuş. Mən sizin həyat yoldaşlarınızda bunu şamil edirəm. Elə dəqiq, yəni ki, şey, yəni mən ümumiyyətlə deyirəm. Elə özüm üçün deyirəm. Özüm üçün deyirəm. Əgər mən, uşaqlarım ac qalsın, ondan sonra həyat yoldaşım ac qalsın, nə bilim, evimdə heç nə olmasın, mən gedib siz deyən hərəkətlərindən məşğul olsam, mən nə bilim, belə, ən axırıncı sözlərindən qoy məni təqqirləsinlər, mən başımı salaram aşağı, ayıbıma kör olub oturaram. Deyirəm ki, düzdür, bütün bunlar deyilənlər düzdür. Yəni, olmaz belə bir şey. Deyir ki, ayıb şeyləri götürə yaradan. O şeylər ki, ayıbdır, onları götürə yaradan. Bəli. Təsəvvür eləyirsiniz, nə olar? Bir anlığa, yeni bir şeydir. Bir şanlığa, bir anlığa üzr istəyirəm. Ayıbdır deyilən şeylərimizin üzərindən ayıb sözün götürək. Yox, nə baş verir cəmiyyətdə? Nə baş verir cəmiyyətdə? Əslində, yenə bu günə gəlib çıxmağımızın səbəbi ayıbı gözləməyimiz olur. Kələmin içinə ət yığıb aparıb kişidən nə gözlüyüz? O nə yiyəcək? Bu... Yani ki, beləncə kişilər də var da, gör, nələrdən çıxırlar. Bəlkə heç bir adam bilmirdi beləncə kişilər edir. Yalan toyuqda, ləvəlcə qoyur toyuq. Yiyirdi, içi balan baxıdır, baxa-baxa. Soğuşdur, yalan deyirəm uşaqdan. Siz o adamın yanında niyə oturun, neçə ilə oturun? Başa üstün necə? Ki, bu artıq vəhşi, vandalizm. Mən dözə bilmirəm. Bu artıq manyaklıq. Heç kim dözə bilməz bunu sizin ərinizdə demirəm, ha. Yəni, mən şəxsən, mən ərimə layiqdir. Bir dəqiqə, onu özünüz bilərsiniz. Ona layiqdir. Bir insan özü deyir, oturur, qril, yeyir, toyuq yeyir. Uşaqlar ac baxır buna, o bitkə onları vermir. Bu da bir şeydir, bu da insanlıqdan kənar bir şeydir. Valla, mən... Quş-quşluğu ilə gedir, ovu tutur, gətirir, yedizdirir balasına. Qoyur ortada, çıxır, gedir. Onların payını yemir. Gözləyir ki, qoy onları yesin, özü gedir başqa yerdə. Yəni, ovluyur, yeyir. Yəni, quş... insanlar bəzən insanlıqdan çıxıb, Elgiz bəy. Valla biz yorulmuşuq, mən artıq məndən çox danışan ola bilməz bəlkə də, amma mən artıq yorulmuşuq. Mən bu yarım saatdə, bir saatdə burada müşahidə elədim bu sizləri. Heç də siz də o süddən çıxan qaşıq deyilsiniz. Sizin bu diliniz var ha. Hələm kişi tab gətirər. Sakit olmuşam, indi dilim çıxıb. Ay dədə vay. Sakit olmuşam, yox elə danış çəkir. Aydındır, indi sizə bir həftə özümə ödəmir, hə qaçır. Nə qədər vaxt ödəmir? 2006-dan indiyə ödəmir. Burada sənəsər var. Ünvanını bilirsiniz? Ünvanını bilirik. Nömrələri var sizdə? Bəli, evi var, evini verib kiriyə. Gedib kirə də qarı ki, kirə də qarım. Ustadı qəşət işləyir. Aydındır. Nömrələr varmı sizdə? Bəli. Şükür. Aydındır. İndi biz qarşı tərəfində... Demək ki, qazancı var. İndi, bax, bir də... Ev də tikir. O sizin xeyrizədir, xan. Ay, sor, tikir, çatır. İndi bir məsələ var. Sizin hər üçünüzün nömrəsini verəcəksiniz. Bax, mən bunu çox vurgulamalıyam. Bu ittihamlar ki, siz səsləndirirsiniz, bunu siz səsləndirirsiniz. Mən fikirlər söylədim, ha. Ki, ay, nə bilim, mən belə, qadınlar hansı ki... Onları mən imumi olaraq söylüyürəm. Biz hələlik bilmirik də, düzdür, sənədləriniz var, məhkəmənin qətnamələri var. İndi bu həyat yoldaşlarımız, sizin keçmiş həyat yoldaşlarımız, ola bilər ki, onların da hansı arqumentləri var. Biz mütləq onları da dinləməliyik. Biz onları da dinləyək, üzr istəyirəm, bacı. Biz araşdıraq bunları, bir baxaq, görək bunun səbəbi nədir? Niyə bu balalarına pul vermək istəmir? Niyə bu uşaqlara bu saymır? Bu uşaqların taleyi necə olacaq? Bəlkə bu adamın özünün bizə indi deyəcəkləri olacaq. Ha. Gedib evi çəkmişik. Hə, çəkmişik. Həmən evi verib kiriyə. Bəli, həmən evi verib kiriyə, gedib kirədə qalır. İndi bu evin kirə pulunu sizə versin də, uşaqlar dolandırır. Adolsun ki, kirədə qalırım, aliment ödəmirəm. Xeyr, o ona haqq vermir. Kirə nə dəxli var ki, o kirədə qalır? Heç kirədə qalmasın, düzdə qalsın, aliment ödəməlidir. Bəli, bu başqa yol yoxdur. Bax, gedib pencəyini satıb alimenti verməlidir. Birinci alimentdir. Alimenti ödəməkdən heç nə yayındıra bilməz. Əslində, onun evi kirəyə verməsi sizin xeyrinizədir. Siz gedin icra məmuruna kömək eləyin, ona icazə verin, istiqamət göstərin ki, bax, o evi verib kirayə. Onu çağıracaq, izahatını alacaq, məlum olacaq ki, kirayə verib buradan pul qazanır və qəsdən yayınır. Onda məsuliyyətə cəlb olunacaq. Dedim, icra məmurunun yanına, dedim, belə-belə, icra məmurunun mənlik göz. Rayonda da evi var. Evə yaşamaq hüququ uşaqlarına istədiyik. Bu, kirayə verdiyi ev Bakıkəndə yerləşir. Bəli, bəli, Rəsulzadədə olur. Aydındır, aydındır. Biz bunu bir daha sizi dəvət edəcəyik. Amma artıq qarşı tərəfin mövqeyini öyrənməli. Yaxşı, hörmətli tamaşaçılar, biz çox qısa bir zamandan sonra yenidən studiyamızda söhbətimizi davam etdirəcəyik. Bizdən ayrılmayın.
Harmoni Xalça Yuma Mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxil, bax nələr mümkündür. Lepidi Maxilie Provence reseptleri. Səhəri xoş əhvalı başlamaq lazımdır. Mənim reseptim Lepidi Maxilie duş gelidir. O, tərkibindəki Provence gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Lepidi Maxilie ilə birgə. Bütün saç tipləri üçün Provence'ın gözəlliyi reseptleri. Lepidi Maxilie, öz şampununu seç. Metilan yapışqanı ilə yaradaq. Divar kağızlarını seçin. Metilan hər birini yapışdıracaq. Ampir üslubunda vinil kağızlar. Metilan vinil. Plizilin kağızlarla high-tech. Metilan plizilin. Divar kağızları ilə şərq minimalizmi. Əlbəttə Metilan universal. Divar kağızları müxtəlif ola bilər. Yapışqan həmişə Metilan. Metilan. İslam oyunlarının həm könüllülər üçün, həm işçilərimiz üçün geyim formasını təsdiq eləmişik. Bunun dizaynı təsdiq olunub və yerli şirkətlərindən biri ilə müqaviləyə əsasən 8000 könüllərimiz üçün həmən formalar istehsal olunmağa başlayıb artıq. Dizaynların hazırlanması prosesində Bakı 2017 loqosundan, brendin rəsmi rənglərindən və elementlərindən istifadə edin. Brendin əsas naxış elementi olan xalça simbolik Azərbaycan və İslam xalça ikonografiyasını və petroqifləri özündə əks etdirərək ənənəvi Azərbaycan xalçasının müasir interpretasiyasını yaradır. Əsas işçi heyətinin və könüllərin formasında brendin əsas rəngi olan və İslamı təcəssüm etdirən yaşıl rəngdən istifadə edilərək dizaynerimiz tərəfindən xalça motivləri ilə ahəngdarlıq yaradılmışdır. Ümumilikdə oyunlar üçün 3 növ forma hazırlanmışdır. Bunların arasında ilk öncə işçi heyəti və könüllülər üçün hazırlanmış formalardır ki, onlar eyni dizayn və rənglərə malikdir. Texniki rəsmilər üçün hazırladığımız formalarda fərqli rənglərdən istifadə olunmuşdur və nəhayət son olaraq padratçılar üçün hazırlanmış formalarda tam fərqli rəng istifadə edilmişdir. Bugün Taşmaz'dayım. Onun hansı sözü ev sahibesini özünden çıkardı? Biraz Hacı Musa, gelmişsin, yanında görün bir Hacı Musa, bir altından çıkıyor. Afrikalı qonaq deyəsən, Azərbaycan mətbəxinə hələ alışmayıb. Heç tərəvəz dolması ilə də mürəbbə yeyərlər. Anala, ondan təkmə onun üstünə, təkmə, o təkmə ona yemirlər. Sən ne eləyirsən? Meşidə tonqal qalayan səyyaha gözətçi atəş açdı. Təfərrüatı 29 aprel saat 11-də ARB-nin efirində. Burada bir axsaqqal kişi əyləşibdir, bayaqdan baxırsınız siz. İndi hər şeyi qoyaq bir tərəfə, siz də dinləyəcək. Bu necə təsir edir bu, məsələn, bəylərin uşaqlara pul verməməsi? Pis təsir, əlbəttə ki, pis təsir edir.
Qınayırsınız. Hürmət verməli də. Ayıb bir şeydir də. Əlbəttə ayıb. Axı bu balalar sənin balalarındır. Bunlar sənin canının bir parçasıdır. Necə sən bunları ac qoya bilərsən? Necə sən bunları düşünməyə bilərsən? Axı bunlar insandırlar. Sabah onlar böyüyəndən sonra və siz düşünmürsünüz ki, üz-üzə gələcəksiniz bir gün haçansa. Allah vallahi rast gətirir. Sən üz-üzə gələndə o uşaq baxacaq sənin gözünün içinə, utanmayacaqsan, yerə girməyəcəksən sən. Əlbəttə, oğlum ciyər xəstəsidir. Nə olsun? Aydındır. İndi qardaş saxlayır. Atan, qoca atan pensiyası ilə dolanır. Yenə də Allah qardaşınıza Allah can sağlığı versin ki, kömək eləyir sizə. Sizdə də problem var. Düzdür, biz indi verilişin sonuna yaxınlaşırıq. Ola bilsin ki, bizim vaxtımız imkan verməsin. Bu axsaqqal adamların, məsələn, bu ailə ilə bağlı, bu ailə üzvlərindən bir araya gələ bilməməsi əvvəllər nadir hesab olunan hadisələrdən idi. Amma indi bu məsələdə də, belə deyək də, çoxalma özünü göstərir. Siz neçə uşaqsınız ailədə, müəllim? Özümüz? Bəli. Biz 7 uşaq olmuşuq. Maşallah. 4 bacı, 3 qardaş. Ən böyüyü sizsiz? Yox, ən böyüküm rəhmətdə gidib. Bir qardaşım, bacım, bir də iki qardaşım, bir bacım. Üç bacı qalmışıq. Allah rəhmət eləsin. İndi əvvələ yəqin ki, çox mehriban olmuşsunuz halımız. Vaxtında olmuşuq mehriban. Çox mehriban idi. Həddindən artıq. Bir-birinizi çox istəyirdiniz. Həddindən artıq deyirəm həmişə. İndi biraz... İndi mən gələrəm də, sual verəcəm sizə. Amma indi vəziyyət təmiz dəyişib. Dəyişib təxminən bəri 20-23 ildir, bax, belə dəyişib. O, 23 ildir. Hə, açıq deyirəm. Ayın tarixini deyəm bəri, ancaq ilin dəqiqi deyə bələyəm. İndi İraq olsun, Allah bilsiniz, bu müvəqqətidir də, həyat müvəqqətidir. İnsanlar bu dəqiqə bir göz qırpımında dünyasını dəyişib. Hamımıza Allah can sağlığı versin. Ölüm itim olur aralarda. Siz indi üz-üzə gələndə danış, birbirinizə salam vermirsiniz? Deyərəm ki, o orta hesabından yox. Siz kənardan baxanda düzdür, bəziləri qınaq obyektinə çevirə bilər, məsəl üçün, qınaya bilər. Amma hərdən insana yaxın olan insanlar, bir ailənin üzvləri elə adama düşmən kəsilir ki, adam məhdəl qalır. Yəni, deyirsən, yadından, hətta bir nəfər var idi, əlini burada qaldırdı, görə dedi, Allah, mən Allahdan arzu edirəm ki, Allah məni özümkülərdən deyir də qorusun, özgələrlə mən bacararam. Yəni, belə şeylər də olur. Mən də deyilədir. Adamı, sən özünki deyil, özünkilər, yəni səni bilirlər ki, haradan vurmaq lazımdır. Özgə bunu çox bilmir axı. Bu, özünki ki, vurur, bu da pis vurur da, deyil adamı. İndi siz hesab edirsiniz ki, sizi çox pis formada vurublar. Bunu kim eləyib? Qardaşınız ya bacınız? Yox, bacılarım eləyib bir də yezinə. Açıq deyil. Bacılarınızı. Üç bacı qalıb, bacımın biri, ikisi eləyib. Bir də o biri bacılarımın ərləri eləyib. Neyini bilər? Biz Şamaxta yaxışıb, məndən böyük bacımın övladı olmayıb. Onlarda nə qədər əsub olmuşam, onlarda bölmüşəm. Onlar saxlayırlar məni. Evlənəndən sonra özüm üçün ev tikmişəm. Əri öləndən sonra bacımı özüm saxlamışam. Özümün də evim olub Şamaxta. Bir müddətdən sonra o ev üstündə hesab eləcə bir qırğın kimi olub, evdən çıxıb gəlmişəm mən Bakıya. Hansı ki, siz tikmişdiniz? Yox, öz evim yox, bacımın evini. Hə, bacınızın evini. Bacınızın evladı yox idi? Yoxdur, əri çox da, 84-cü ildə rəhmətdə gedib. İndi bu bacınızın mülkün üstündə siz ailə özləri bir-birinə belə... Onlar başdalar, mən onun adına çıxdım, gəldim, başda yaşıram, başda özümün evim var. Rəhmətdə getməmişdən əvvəl məni çağırtdırdı təxminən bir ay qabaq. Xəstə zadətər gedib gəlirdim, yanına gedib gəlirdim, gördüm. Dedi, qarışbəsi, mən daha ölürəm, sənə bir vəsiyyət edim. Məni yerdən götür, heç kimdən pul alma. Məni yerdən götür, ondan sonra evimi satarsan, pulu götürsən, qalanda nə ilərsən, özüm ilərsən. Rəhmətdə getdi, dəfn elədiyim üçünü, yedisini o müsəlman adətinə, cümə axşamlarını, qırxını, qara bayramını, üstünə qara mərmərdən daş saldırdım, ilini də verdim. Bir dəqiqə üzr istəyirəm, burada bu qara mərmərdən daş saldırmaq məsələsi. Bu, çox zaman bu qara mərmər məsələsini ortaya atırlar insanlar. Mən sizə görə demirəm, ümumiyyətlə deyirəm ki, buna biz nə qədər xərc çəkdik və bunu böyük fəxarət hissindən deyirlər. Bu qara mərmər bizim xalqımıza lazım, bu mütləqdir, bu qara mərmər məsələsi. Bu öləndən sonra bu...
Nəyə lazımdır bu qədər də xərç çəkilir? Qiymətlər də özü... Adama lazım deyil. Yəni, ölən adama konkret lazım deyil. Ölənə ümumiyyətlə lazım deyil. Bəli. Amma ki, İslam qaydalarına görə əgər dəfn olunursa, əlbəttə ki, mən də İslamşünas deyiləm, amma ki, təsdiqləyə bilərlər ki, o ziddir. Türkiyənin özündə, orada görürsünüz də qəbir formuları, hamısı sadə. Yəni, indi yavaş-yavaş, inşallah bu məsələdə də, belə deyək də, inkişaf olacaq. Artıq beyinlərdə, düşüncələrdə insanlar bilirlər, başa düşürlər, görürlər ki, bu şəkildə olmaz qəbir sanlığı. İndi yaxşı, demək, mərməri düzətsin. Nə qədər xərciniz çıxdı sizin bu mərməri? 10 minə yaxın xərcim. 10 min. Allah. Bir qəbirə 10 min. O 10 minin, heç olmasa 5 minin. O rəhmətliyə xərcləmişdi mi sağlığı? Yox, ona xərclənsəydi o qadın heç rəhmətə getməzdi. O 5 milyonda xərclənsəydi o qadın heç olmasa 5-6 ildə yaşayardı. O şişlərdən var idi, eləmişdi. Bax, indi 10 min ora xərcləyincə külək, su vurur, dağıdır bir neçə illərdən sonra o da müddətin. Onu elə o bacınıza yedizdirərdiniz. Bu bacınız biri uzun müddət yaşayardı. Ya da ki, evini qəşək şərait yaradardınız. İndi görürsünüz, bax, mübahisə yaradı. Qəbir sanlığa qoyulan xərc ölü üçün deyil. Cəmat üçün hesablanır, xalqa. Ki, gələndə görsünlər ki, mənim ölümüm. Atası acından ölür, atasına baxmır, anasına baxmır. Amma ged onun yasına, banan qoyub stolun üstünə. Nə bilim, nə qoyub, xurmaları cürbəcür qoyub. Vid üçün. Bəzən bizim, bəzilərimiz də vid üçün yaşayırıq da. Elə görünüş üçün, hər şeydir görünüş üçün. 10 min manat çox böyük məbləğdir qəbir daşı üçün. 10 min manatı ölüyə versən dirilər. 10 min verdiyiniz zəhmətin qəbrinin üstünü düzəltdir. Hamısında bir demirəm ancaq qəbir daşına görə. Mən deyirəm axı. Yasa da xərcəsiz. Hədəl qəbirə qoyan günündən danışıram mən onu. Onda yasa da ki, inəhzat kəsərdiniz. Bu heyvan almış da, ağrım kəsirdi. Allah rəhmət eləsin. Allah ölən özə rəhmət eləsin. Özü də vəsiyyətnamə yazıb vermişdi. Bəli. Mən getdim notarusa, o da deməli, deyim də dəqiq. 2013-cü ilin həftənin 3-cü günü qurban bayramı idi. Bəl, kimisə yadındasa, ya kimsə indi sorusu və elə ola bilər. O günü bacımın dili tutuldu. Hədiyə bilmədi, notar sonra peşət vura bilmədi. Ancaq notar məndədir. Ancaq iki bacımın imtina dilinə imtina... İmtina almışam. Yəqiz bəy, icazə bir çox üzr istəyirəm, aqsaqqal. Onun dilinin tutulması notariyata hərəkət etməkdən imtina etmək üçün əsas ola bilməz. Lal, kar, kör, bunlar da miras qoyurlar axı. Şahidləri olur yanında, iki nəfərin şahidin yanında işarəsi ilə dili laldır, ağlı ki, başındadır. İşarə ki, bəli, razıyam. Təkrarlayır ki, sən mirasını qardaşının xeyrinə vəsiyyət edirsən, etmirsən. Xahiş edirəm, diqqətli olun. Dil tutulmaq notariusa əsas vermir imtina eləsin. Şahidlərin iştirakı ilə vəsiyyətnaməni təsdiq eləyir. Mən nə qədər getdim notariusa. Çünki notarius Şamaxıdan idi. Bacım yaşayıb Axsuda. O da həftənin 2 günlü gəlirdi Axsuda. O Axsu notariusu yoxdur. Həftənin 2-ci, bir də bazar günü. Yenə deyirəm, həftənin 2-ci günü, 2013-cü ildə həftənin 2-ci günü qurban bayramı olub. O gündə ora işləməyib. O gündən sonra da dili tutuldu. Getdim, notarisa getdim. Orada bir diliş adam nə katibəsi nə idi. Dedim, bəs belə belə, bacımın dili tutulub. Gəl, gedə maşında tutun, gedə orada danışdır. Dedim, mən ora gedə bilmərəm. Bunu da deyirəm. İndi problem nədədir? Problem budur ki, iki bacım imtina eləyib. Veriblər məni, deməli, o biri bacılarımın, mənin ikisi bacımın əri, yığıb o üç arvada qardaşımın arvadındır. Başına verir mənim məhkəməyə. Məhkəmə nə iddiam edəsiniz? Məhkəmə də olay deyir ki, bəs ev bölünməlidir 5 yerə, satılıb bölünməlidir 5 yerə. İki bacımın dilindən da imtina ərcəsi almışam, vermişəm. Tahir müəllim, indi bu məsələ aydınlıq gətirərdir. Onlar da imtina edəndən sonra əmlak miras tələb eləyirlər. Hə, demirə, bacımın əri yığıb olar başına. Bacımızın əri ümumiyyətlə varis deyil. Mirasa sahiblik iddia edə bilməz. O adın vermir də orada mənim. Bu bir. İkincisi, mirasda məcburi pay hüquq olan şəxslər var, kateqoriyası var. Birinci, ikinci, üçüncü, dördüncü, beşinci. Əgər o əvvəlkilər olmaz, siz bacı qardaşsınız, yəni onun özünün həyat yoldaşı, uşaqları olmadığına görə bacı qardaşına
miras keçir. Miras da bacı qardaş arasında, yəni miras qoyanın vərəsələr arasında bərabər şəkildə bölünməlidir. Sizə vəsiyyətnamə verilsəydi, sizin üstünlük hüququnuz çox olurdu. Amma vəsiyyətnamə verəndən sonra da deyirlər, yəni o biri bacı və qardaşlar paylaşır. Məcburi pay. Məcburi pay. Əgər vəsiyyətnamə verildiyi halda, əgər məcburi pay hüququ olan şəxslər iddia eləyirsə, onlara çatası payın yarısı qədər pay tələb eləyə bilərlər. Elə bir bir pay tələb eləyəcəkdilərsə, onun bəli, yarısını tələb eləyə bilərlər vəsiyyətnamə varsa. Məsələn, deyək ki, bu mirasın 100 min qiyməti varsa, 4 nəfərdilər. Rəhmətli, məsələn, bir nəfərə vəsiyyət eləyib, 50 min onundur, düzdür, qalan 50 min isə bunların arasında bölünür bu şəkildə. Belə deyək də, əgər miras, bir miras, 5 vərəsə arasında bölünməli idisə, indi birinə vəsiyyətnamə verir. Bəli, birinin vəsiyyətnaməsi var. Bəli, o vəsiyyətnamə, hərəsində bir pay düşmür 5-dən. Bəli, bəli, bəli. İndi onların hərəsində 0,5, belə deyək də, 0,5 hissədə miras düşür. İndi pul şəkilində deyək də, 100 min məsələn pul qalıb. Deyək ki, 5 nəfərdirsə, hərəsində 20 min pul qalmalıdırsa, 10 min qalacaq. Hə, 10 min qalacaq. 10 min qalacaq. Aydındır. Bu şəkildə... Üstünlük hüququ vəsiyyətnamə alandadır. İndi sizin əlinizdə vəsiyyətnaməniz var? Vəsiyyətnaməm var. Ancaq peşatı yoxdur. O heç nədir onda? Sonra deyim... O yaxşı, indi bir şey deyim. Aqsaqqal ola bilər, nəyəsə unudur və yaxud da dəqiq demir. Yaxşı, notarius gəlmirdi. O halda bizim mülkü qanunverici imkan verir ki, kənd soveti var, icra nümayəndəsi. Bəli. O təsdiq eləsin. Yaxşı, onu ki, gətirə bilərdiniz, iki dənə də şahid. Kənd soveti təsdiq eləyib, verəcəkdi. Yəni, icra nümayəndəsinin o vəsiyyətnaməni təsdiq etmək hüququ var, vəzifəsidir. Aydındır. Yəni, bu o demək deyirdik, siz notarius mütləq Şamaxıdan gəlməliydi Axsuya. Yox, Axsun özü, Axsunda işləyir adam. Olsun da Allah Axsudan Şamaxıya gəlsin. Yəni, onu icra nümayəndəniz var, bələdiyyə, kənd soveti, onların da təsdiq eləmək ixtiyar hüququ var. Qısası, qısası, bu kişiyə oradan nə mənə paylaşır? Əgər vəsiyyətnamə yoxdursa, Axsaqqal, gəl bir-birinizlə də pis olmayın. Allahla özünüz qarşısında mirası bərabər bölün. O miras, miras qoyana sahib olub özü ilə aparmayıbsa, siz də o qaydada tənzimlənəsiniz gələcəkdə. Gəlin bərabər şəkildə qardaş-bacı arasında bölün. Mehribançılıq olsun, sakitçilik olsun. Sizin, sizin, indi bir şey deyim də sizə, sizin hansı üstünlükləriniz var mirasdakı? Siz İki bacım bilirsiniz. İmtina eləyib. Ərzə almışam, natarsa peşat deyib. İmtina eləyib. Hə. Yen o indi yenidən tələb eləyirlər. Hə, yeni tələb İxtiyarları var. Niyə? Yeah. İxtiyarları var. Birinci, əgər mirasla bağlı müraciət ediblərsə, sonradan imtina ediblərsə, o imtinanı ləğv eləyib, yenə də tələb eləyə bilərlər. Bəli. Qanun belə deyir. Amma mirası qəbulu ilə bağlı hərəkət edilməyibsə, mirasa iddia eləməyiblərsə, imtina eləyiblərsə, pay tələb eləyə bilməzlər. Aydındır. Amma imtinanın ləğvi ilə bağlı qanunverici nəzər tutub ki, imtinanı ləğv eləyib, tələb eləyə bilər. Aydındır. İndi mən bu məsələ ilə bağlı, hansı ki bu alimentlə bağlı xanımlar, hansı ki aliment ala bilmirlər, mən istəyirəm ki, sonda bir fikir bildirək. Yəni ki, buradan mesaj səsləndirək. O bəylərə pul vermək istəməyən, uşaqlarına baxmaq istəməyən, onları saymayan bəylərə deyək. Mən yenə də deyirəm, hələlik bunu sizin həyat yoldaşlarınızı şamil edirik, çünki qarşıda biz dinləməmişik. Ümumiyyətlə götürürük. Buyurun. Mən əsas o təhsil məsələsinə yenə qayıtmaq istəyirəm, amma ki, bir məsələ var ki, təhsilsizlik insanların hüquqlarına məhrum olmağına əsas vermir. Qadının nə ailəsi, nə o nəslindəki axsaqqallar, nə qohum əqrəbəsi yox, qanunları qorumalıdır, dövləti qorumalıdır. Cəzasızlıq hissi cəmiyyətdə ümumiyyətlə bütün cinayətlərin də, bütün qanunsuzluqların da hamısının kökündə, qaynağında dayanan o cəzasızlıq hissidir. O məsuliyyətsizlik. Çünki bu adamın ata kimi məsuliyyəti yoxdur, amma vətəndaş kimi məsuliyyətini ona dövlət mütəmadi olaraq xəbərdarlıq eləməlidir, vaxtında yadına salmalıdır ki, sən vətəndaşsan və filan qədər öhdəliklərin var. Övladların və keçmiş həyat yoldaşın qarşısında. Mirzəxan, buyurun. Mən hesab edirəm ki, bizim qızlar təkmilləşməlidirlər, oxumalıdırlar, savadlı olmalıdırlar. Nə qədər çox savadlı qızlarımız olsa, o qədər boşanmalar az olar və heç ehtiyac da olmaz ki, aliment alsınlar. Qabaq deyirlər ki, qız da oxumasa da olar, oğlan oxumalıdır, qız oxuması olar. Amma yox, qabaq deyirlər, əslində qızı oxutmaq lazımdır ki, birdən həyatı dağılar. Qabaq qızlara daha çox önəm verirlər. İndi o fikrə gəliblər,
Vallahi inanın ki, hər iki tərəf, elə oğlan tərəfdə, qız tərəfdə savadlı olsalar, intellektları olsa, gəlib bu həddə bu vəziyyətə çıxmazlar. Buyurun, Tahir müəllim. Mən hesab edirəm ki, bu problemlərin aradan qaldırılması birinci növbədə ailələrin dağılmasının qarşısının alınmasından irəli gəlir. Mən hesab edirəm ki, ailələr dağılmamalıdır, boşanmaların sayı azalmalıdır, bir-birinə güzəşdə getməlidirlər. O ki, qaldı alimentin ödənilib-ödənilməməsi ilə bağlı, alimenti ödəməməyə görə qanunverici məsuliyyət müəyyən eləyib. O cümlədən, hətta belə bir məsələlər də çıxır, uşağın ünsiyyətinə şərait yaratmayan analar da var. Onlar da bilməlidir ki, atalar əgər alimenti qəsdən ödəmirsə, atalıq hüququndan məhrum etmə nəzərdə tutulub. Ana da əgər uşağını atası ilə ünsiyyətinə icazə vermirsə, onun da analıq hüququndan məhrum etmə nəzərdə tutulub. Ən gözəl odur ki, üzümü tuturam gənclərə, cavanlara, indi yaşlılarda daha çox boşanırlar, gənclər toya getməli olur. Üzümü tuturam onlara ki, ailədə, ailənizi qoruyun, aliment havasına getməyin. Alimentlə bir gün, beş gün sonra ailənin qədrini biləsiniz. Deyəsiniz, keşkə mən aliment almazdım, keşkə ailəm yanımda olardı, keşkə ac qalardım, ailəli olardım, bu cür əziyyət çəkməzdim. Mən hesab edirəm ki, yalnız ailələri qorumaqla bu cür problemlərdən, yoxsa aliment davası, uşaq davası falan, bunlar cəmiyyəti artıq üzü görünməyən bir istiqamətdə aparır. Aydındır. Mən hörmətli tamaşaçılarımızı tuturam, buradan bildirirəm ki, vətəndaşların şikayətlə bağlı qarşı tərəfləri biz dinləyəcək. Mənim üçün onların argumentləri çox maraqlıdır. Görək, bəy, niyə evladına pul vermək istəmir? Onun argumentləri nədir? Və təbii ki, digər məsələlər işıqlandırılacaq, maraqlı çıxışlarımız olacaq. Ona görə də hörmətli tamaşaçılar, sabah yenə də bizi izləməkdə davam edin. Sabaha qədər özünüzdən və yaxınlarınızdan müğayət olun. Sağ olun. Elin gözündə bu dəfə. Yeni filmlərin kadr arxası problemləri rejissorlardadır, yoxsa aktyorlarda? Filmi çəkdirən tamaşaçıdır. Siz, elə bizim zövqümüzdə körləyən mənə gəlir ki, dırnaq arası rejissorlardır. Onda günah sizin özünüzdədir. Büdcə yoxdur. Çəkilən filmlərdə yaşanan anlaşılmazlıqlar. Həm xanımın ayağı da ağırdır. Çəkildiyi filmlərdən biri vizyondan çıxarılıb. Elza Seyidcahan rol aldığı Huzu filmindən niyə narazı qaldı? Elza xanımla siz niyə bölə bilməmisiniz? Təqdimatda dava düşüb. Filmlərdə kollektiv arasında çox söz-söhbət olur. Onlar heç ara çıxmırlar. Bir komanda, bir yerə işləyirlər. Ona görə o qiyməti deyir. 60 min pul dedi mənə. Maşallah. Bütün bunlar sabah 15:30-da Elin gözündə.